Görünən günlərdə. Bizdən bir bundan getdi səhər bir adamla. Səhərdən gizib verirlər də. Yox, mənim anamı sən gəlib skoru. Anamın vəziyyəti qlaqdış idi. Əndi ondan sonra köçdü, bunun da halı xarab oldu. Nə baş verdi ki? Birdən birə gözündən getdi skoru. Heç nə olur, sökürlər onu yürək. Əşəbləşir. Sovetskidə hələ də evlərini tərk etməyən vətəndaşlar və dövlət qurumları arasında gərginlik davam edir. Evin ərazisinin dövlət qurumları tərəfindən səhv hesablandığını deyən Sovetski sakinlərindən biri icra nümayəndəliyin əməkdaşları ilə mübahisə etdikdən sonra onun durumu pisləşib. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Buyur. Maliyyə Nazirliyinin nümayəndəsi bu Cavanşir Yusifov bütün pulları yiyib kəsib, İndi qəpik quruşdan cəmaatı küçəyə çıxartmaq istəyir. Bunlar da bunların razılıq yoludur. Qəpik quruşla, hədə qorxu ilə qəpik quruşla. Cavanşir Yusifov kəsib bütün pulları, maliyyəni yiyib dağıdıb, indi də bu cəmaatı belə köçürmək istəyir. Hədə qorxu ilə, narazıçılıqla. Amma adını qoyublar ki, razılıq yolu ilə. Qırağa durun, oğul. Güncül masaj ilə boynu. Nə baş verdi? Danışa bilərsiniz? Hələ danış, halı yoxdur. Gecən birə tutdu da, əsəbi, ürəyi, qabrı, qan tutdu. Əsəbdə, qan tutdu. Verə suyu. Qoy, biraz da özü içsin. Biraz da qurtulmuşsun. Biraz da iç qafır, özümə gəl, biraz da iç. Başına, tökmələr, yavaş bir. Görünən günlərdə. Bizdən bundan getdi səhər bir adamla. Səhərdən gizib verirlər də. Yox, mənim anamı sən gəlib skoru. Anamın vəziyyəti qlaqdış idi. Əndi ondan sonra köçdü, bunun da halı xarab oldu. Nə baş verdi ki? Birdən birə gözündən getdi skoru. Heç nə olur, sökürlər onu yürək. Əşəbləşir. Əşəbləşir. Hava. İnsult olsa o. Sakitləş. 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 Sizi vurma. Gecə. Vurdum. Attın atla. Xanım da sonra. İttiham bir demek götürür. Geçsin, zıplandırıplar da insanların hissisi gelin bırak. Zıplandırıplar insanları bu formada, gel qanunsuzluqdan danışırlar burada. Deyir ki, biz qanunları bilmirik. Zamanlı evin vurub dağılıblar, deyirlər 127 kvadratlı. Faktiki adamın 300 kvadratlıq sənədi var əlində. Kəndir 127 kvadratlı evi. Bu da insandır da, yəni biz də qonşuyuq, bir yerdə yəni yaşayırıq. Gün bu insanın başına gələcəksə, sabah mənim də başıma gələcək bu. Mən də qapımı döyüləcək. Onun görə bu dözmədi, sinirləri dözmədi, əsəbi sistemi dözmədi ona. Veteran döyüşü. Özü də veteran, Qarabağ. Qarabağ döyüşü. Kim o? Neçənci ildəndir? 1975. 1975. Gün ayı, gün ayı dedi. Qeydiyyat aradı. Bura sakin. Yaşama var. Səhid Rüstəmov. Səhid Rüstəmov. Səhid Rüstəmov. Şəxsiyyətin buradadır. Kutlandadır şəxsiyyət. Şəxsiyyət şəxsiyyəti.